Bilirsiniz, mən keçən dəfə də demişdim, indi təkrar. Rəhbərimiz Şahin Ağayevin olduğu Real televiziyasının peç yayımına başlayacağı tarix məlum olub. ŞOTV-nin məlumatına görə, Milli Televiziya və Radio Şurasının aparat rəhbəri Toğrul Məmmədov APA-ya bildirib ki, Real televiziyasının martın 12-sindən sonra Azerspace 1P2-də yayıma başlayacağı nəzərdə tutulub. Qeyd edək ki, martın 5-də Milli Televiziya və Radio Şurasında Real Təhlil İnformasiya Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinin peç yayımı üçün lisenziya verilməsi barədə müraciətinə baxılıb. Milli Televiziya və Radio Şurasının qərarına əsasən, Real Təhlil İnformasiya Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinə ixtisaslaşmış xəbər kanalı kimi PEK yayımı üçün müddətsiz lisenziya verilib. Real Televiziyasının baş direktoru Mirşahin Ağayevdir. Artıq yeni telekanalın ofisinin yeri və kollektivin əsas sütunları müəyyənləşib. Bir çox keçmiş aynətçilər Ləman Ələşəf qızı, Səbinə Heydarova, Afət Telman qızı, Lalə Nurəddin qızı, Mehman Rəsulov, Müsalə xan Məmməd qızı, Natiq Nailə oğlu, Azər Qarayev, Azər Məmmədov, Orxan Məmmədli, Ayşən Rüstəmovanın burada işləyəcəyi dəqiqləşib. Biz də ŞOTV olaraq Real Televiziyasına reallaşacaq yayımında uğurlar diləyirik. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.